ABŞ Dövlət Katibi Rex Tillerson'ın Afrika səfəri Nigeriyadan məktəbli qızların qaçırılmasından qısa müddət sonra təsadüf edib. Dövlət Departamentinin rəsmiləri deyirlər ki, bu cür müdaxilələrə qarşı mübarizə yollarının tapılması və təhlükəsizlik əməkdaşlığının təşviq edilməsi ABŞ diplomatları üçün yüksək prioritet məsələlərdəndir. Dövlət katibi Tillerson Afrika hökumətlər və xalqları ilə əməkdaşlığımızın davam etdirmək məqsədi ilə hər bir ölkənin liderləri ilə ayrı-ayrılıqda görüşəcək. Müzakirələrin əsas mövzusu terrorizmə qarşı mübarizə, qarşılıqlı fayda mühitində ticarət və investisiyanın təşviq olunması üçün işləyə biləcək yollar haqqında olacaq. ABŞ son vaxtlar IŞİD əlaqələri olan və Afrikada yerləşən bəzi terrorist qruplarının qara siyahıya əlavə edib. Afrika adətən terrorçu qrupların fəaliyyət göstərdiyi bir ərazi olub. Bunun da əsas səbəblərindən biri sərhədlərdən gizli şəkildə keçə bilməyin mümkün olmasıdır. Biz isə çalışırıq ki, bacardığımız qədər bunun qarşısını alaq. Bu, təkcə regiondakı hərbi orqanların deyil, həmçinin sərhəd təhlükəsizliyi və hüquq mühafizə orqanlarının da vəzifəsidir. Dövlət Departamentinin məlumatına görə dünyada ən sürətli iqtisadi inkişaf tempinə malik ölkələrdən 5-i Afrika qitəsində yerləşir. Afrikanın 2030-cu ilə qədər dünyanın iş və istehlakçı qüvvəsinin 1/4-ünü təmsil etməsi gözlənilir. Lakin ekspertlər bildirib ki, bu artımdan istifadə etmək üçün daha çox iş görülməlidir. Qitənin potensialının reallaşması üçün bu prosesi çətinlik yaradan tibbi sığorta, münaqişə uzaqları, iqtisadi maniyyələr, yüksək tariflər kimi problemlərin uyğun şəkildə həll edilməsi vacibdir. Tillerson'ın səfəri xüsusilə də bu ilin əvvəlində Donald Trump'ın Afrika qitəsinə hörməsi şəkildə istinad etməsindən sonra ABŞ-ın Afrika ölkələri ilə əlaqələrinin yenidən gücləndirməsi baxımından yaxşı fürsət kimi dəyərləndirilir.